Azərbaycanın milli qəhrəmanı Natiq Qasımovun xatirəsinə həsr olunmuş qəhrəmanın adını daşıdığı 4 saylı tam orta məktəbdə ilk dəfə olaraq bilik yarışı keçirilib. Kollektivin üzvləri, eyni zamanda istedadlı şagirdlərimiz. Hər birinizi salamlayıram və qeyd etmək istəyirəm ki, bəli, Dilbər müəllim öz xüsusilərini qeyd elədi. Bugün əlamətdə bir gün üçün toplaşmışıq. Milli qəhrəmanımız Natiq Qasımovun adına ilk dəfə olaraq bir toplantı, bir yarış təşkil etdik. Məqsəd nədir? Məqsəd torpaqlarımızın azadlığı uğrunda canını fəda edən hər bir qəhrəmanımızın, hər bir şəhidimizin bugün səhəsində problemi ilə yaşayan qazi qardaşlarımızın tanıdılması, onların vətənə sevgisini, vətənə məhəbbətini, doğma yurt, doğma torpaq üçün necə fədakarlıq göstərməsini böyüyən gənc nəslə bir daha aşılamaqdır. Bir qəhrəmanın xatirəsi deyil, bir millətin ruhudur. Mən Natiq Qasımova, sadə bir ailənin övladı, Azərbaycan torpaqlarının sevdalısıyam. Məktəbdə oxuyanda da, əskərlikdə olanda da bir arzum vardı. Vətən torpaqları tapmaq altında qalmasın. Vətən sözünü təkcə kitabda deyil, qəlbimdə daşıdım. Silaha sarıldım. Çünki düşmən qarşısında susmaq yox, ayağa qalxmaq zamanıdır dedi. 5 gün, bəli, cəmi 5 gün tək başına müqavimət gördüm. Düşmənə əsir düşsəm də, bayrağımı onlara vermədim. Çünki bilirdim, bayraq yalnız dalğalanmaq üçündür. Düşmən əlində əsir qalmaq üçün yox. Mən bu torpağa can verdim. Amma siz bu torpağa can qatın. Oxuyun, düşünün, qurun, qoruyun. Çünki bu vətən bizimdir və mənim ruhumda bu torpaqla nəfəs alır. Unutmayın, mənim yoxluğumu deyil, yolumu yaşadır. Teşekkür edirəm və bütün bu tədbiri hazırlayan, əziyyət çəkənlərin bütün müəllim heyətlərinə, şagird heyətlərinə təşəkkür edirəm. Və sizin hamınıza uğurlar arzulayıram ki, qəhrəman olun, ancaq döyüş bölgəsində olun. Allah bizə bir də müharibə qismət eləməsin. Ali Başkomandanımızın sayəsində biz bilirik ki, bizim dövlətimiz, xalqımız bir də bu ağır azıq günləri yaşamayacaq. Və siz də gələcəkdə Allahın köməkliyi ilə hamınız alim olarsınız, profesör olarsınız, general olarsınız və vətənimizə layiq evlad olarsınız. Hamınıza təşəkkür edirəm, sizə uğurlar arzulayıram.